Və sonuncu, 5-ci xəritəmizi təqdim edirik. Əziz tamaşaçılar, gördüyünüz kimi bu xəritə Göyçə mahalı, Göyçə gölünün sahilləri boyu geniş bir ərazini əhatə edən coğrafiyadan bəhs edir. Yurd yerlərimizdən, tarixi məkanlarımızdan bəhs edir. Bu ərazi Rusiya çarlığına müharibə yolu ilə birləşdirilənə qədər İrəvan xanlığı, sonralar isə İrəvan quberniyasının tərkibində olur. Sovetlər dönəmində Göyçə mahalı süni şəkildə 5 inzibati rayona bölünür və xəritədən də həmin inzibati rayonları biz açıq şəkildə görürük. Çəmbərəkənd, Kəvər, Qaranlıq və Yelenovka, eləcə də Basarkeçər rayonlarıdır. Göyçə mahalı Azərbaycan folkloru, aşıq sənətinin vətənlərindən biri kimi məşhurdur və türk mənşəli toponimlərlə fikir verirsə zəngindir. Burada hər hansı bir erməni mənşəli ada toponimə rast gəlmək mümkün deyil. Amma toponimlərin əksəriyyəti dəyişdirilib. Onların adları bədii ədəbiyyatlarda, rəsmi sənədlərdə erməni mənşəli adlar kimi təqdim olunur. Dünya ictimaiyyətinə məhz bu cür tanıtdırılır. Çox təəssüflər olsun ki. Və Qərbi Azərbaycan idması bu məsələləri də aktuallaşdıraraq həmin ərazilərin məhz Azərbaycanlara məxsus olduğunu, Azərbaycan toponimlərinin ibarət olduğunu dünya ictimaiyyətinə təqdim etməlidir. Bu binada nümayiş etdirilən 20-ci əsrin əvvəllərinə təsadüf edən xəritə bir də onu göstərir ki, Qərbi Azərbaycan tarixi Azərbaycan diyarıdır. Şəhərlərin, kəndlərin adları Azərbaycan mənşəlidir və biz yaxşı bilirik ki, indiki Ermənistan ərazisində tarix boyu Azərbaycan xalqı yaşayıb. İndi əsas vəzifə ondan ibarətdir ki, dünya ictimaiyyəti də bunu bilsin. Artıq bu istiqamətdə işlər başlamışdır. Ancaq əminəm ki, icma bu işləri daha məqsəd yönlü şəkildə və nəticəyə hesablanmış tərzdə aparacaqdır. Bəli, Azərbaycan xalqı, dünya Azərbaycanları və artıq təşkilatlanmaqda olan türk dünyası bu yeni konsepsiya ilə bağlı birlik və həmrəylik nümayiş etdirməlidir. Necə ki, belə bir həmrəyliyi 44 günlük müharibə dövründə müşahidə etdik. Bu birlik bizi Zəngəzura, Göyçə mahalına, İrəvana aparacaq. Biz həmin torpaqlara top tüfənglə deyil, bir daha deyirik, həqiqətlərimizlə, haqqımızla, ədalətli yanaşmamızla, sülhlə qayıdacağıq. Və heç bir qüvvə Azərbaycan xalqını bu yoldan döndərə bilməz. Çünki bu yol Azərbaycanın bütövlüyünə aparan yoldur. Yolumuz açıq və uğurlu olsun.